Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve ala alihi ve sahbihi ve men vela. Allahümme erinel hakka hakkan ve rzukna ittiba'a ve erinel batıla batıla ve rzukna ittinabah ve la tecal iltibis aleyna feyadukna zilm. Es'elullahi l-ikhlas ve l-kabul ve tevfik ve sedaq ve s-savab. Rabbi şirahni sadri ve yessirni emri ve ahmi rabzatan min lisani yafkahu ve kavli. Ama بعد قوله عز وجل خذ العفو وأمر بالمعروف وأعرض عن الجاهلين خذ العفو وأمر بالمعروف وأعرض عن الجاهلين bize karşı cehalet gösteren Müslümanlara ve qəlb odur ki, müminlərə qarşı münasibəti necə olmalıdır insanın. Əlxüsus elm tələbəsinə. Və hər bir insanda mənə əsəf-i şədid təəssüflər olsun ki, cəhalətdə nəsə olur. Hətta mömündə. Və İbn-i Qeyyimin sözü burada xatırlanır. İnsanın asiliyi və günahı onun cəhaləti haqqında xəbər verir. Dində cəhaləti Rəbbi İzzə və Cələl Subhanahu Teala'nın zatında olan cəhaləti Rəbbini yaşlanmır. Onun cəzasını bilmir. Uquba əzabından xəbəri yoxdur. Dərk eləmir. Təəmmül eləmir, tədəbbür eləmir. Və hərdən möminlərdə də olur. Pis hislətlər, pis xasiyyətlər, əziyyət vermək və s. ilə axır. Bəs əziyyət olunan məzlum səbir eləməlidir. Onun üçün ancaq əfv, bağışlanma və islah istəməlidir. Çünki Allah Azə və Cəl belə buyurur. Xuzil əfvə və əmur bil ürfi və əriz anil cəhilin. Allah Azze ve Celle bu ayet-i kerimede Al-Araf'ın hatimesinde, ahirinci sayfasında Affi emredir. Yaxşılıkları emredir. Ve yaxşılıkları emretmeyi emredir. Ve cahillerden üz döndürmeyi emredir. Ve mümin sana zulmeleyende madem ki mümündür, madem ki tövhid əhlidir, onun üçün afu, islah, bağışlanma istəməlisən. Cəhənnəmin dibini yox. İblis və onun dostları ilə haşr olmağı yox. Afu. Allah Subhanahu taala deyir ki: "وَمَا يُلَقَّاهَا إِلَّا الَّذِينَ صَبَرُوا وَمَا يُلَقَّاهَا إِلَّا ذُو حَظٍّ عَظِيمٍ." Və buna nail olar səbir sahibləri. Və buna nail olar xeyirdən böyük nəsibi olanlar. Və hərdən belə də olur. Bəzi insanlar Qafarullah lənə və ləhum, Allah hər ikisini əfəlsin, xoşlayırlar zənglər eləməyi. İcazəşi zənglər, telefon zəngləri. Və zəng eləyirlər. Filan. Deyirlər, sən illən haqqında demirsən ki, onun ki buyunuz var, düzdür. Və sən deyəndə ki, deməmişəm filan, gəlsən ki, bunun buyunuzu var. Kəsir sənin səsini və bu hamısı icazəsizdir. Sonra insan məşğuldur, hərisdir, gecə gündüz bəhs edir, ancaq elmi bəhs yox. Görəsən, hansı ildə, neçənci ildə, hansı dərsdə, hansı yəni yazıda onun buyunuz kəlməsi, keçə bir onu tapım görüm və nail olur. Doğrudan da neçənci ildə haradasa deyib ki, filan gəlsən buyunuzu var. Və tapır və sonra iki buyunuzu bir araya gətirir, olur qoç. Deyir, ha, belə. Həsən Basrinin sözü burada yada düşür. Və min i'radillahi alə abidihi ən müşxiləhu bimələ yə'nihi əv kəmə qalə rəhiməkullahi. Həsən Basri buyurur ki, Allah Teala'nın bəndəsindən üz döndərmə əlamətlərindən də biri, Allah Teala'nın bəndəsindən üz döndərmə əlamətlərindən də biri
bəndəni ona fayda verməyən, ona adəti olmayan, lazım olmayan şeylərlə məşğul eləməsidir. Bəhs edir. Görəsən, iki buynuzu harada birləşdirim ki, qoş olsun. Bu nə mimədir, qardaşlar? Aranı vurmaqdır, nə mamlıqdır. Və belə qəlb sahibi üçün nə deyə bilərik? Allah islah edəsin. Allah bağışlasın. Allah hidayət versin. Şübhəsiz ki, belə qəlb sahibi xeyir tapa bilməz. Yəni, bu bəhslər xeyir ola bilməz. Və həmin insanlar adətən qəlbəri ölür. Və sonra nə olur? Dindən uzaqlaşırlar. Bəlkə də həmin neçənci ildə, Allah bilir, 6 yoxsa 10 il müddəti arasında olan telefon zəngin sahibini axtarsaq, görərək ki, bu saat cavab artıq aramızda yoxdur. Çünki bu qəlbi daşıyan insan dində sabit qala bilməz. Qəlb öləndən sonra nətər namazda qalsın bu insan. Və belə olduğu halda möminə yaraşan nədir? Allah xüsus elm tələbəsinə, dəvətçiyə səbr edəcək. Və nə edəcək? Özü fitnəyə səbəb olmayacaq. Və hər cür vəsilə axtaracaq ki, dəvət öz axarı ilə getsin. Və fitnələrə qapı açmayacaq. Və fitnələrə məruz qalmayacaq və səbəbkar da olmayacaq. Və daima qəlbini saf saxlayacaq möminlərə qarşı. Mömin təsir olsun ki, hərdən yaramaz xasiyyətlərə malik olur. Olur. Çünki soruşurlar sələflərdən bəzilərindən. Mömündə yaramayan xasiyyətlər varmı? Dedilər, bəli. Çox danışmaq, suizən etmək və ona adəti olmayan şeylərlə məşğul olmaq. Və buna oxşar. Bu mömünü nəyir? Xarab eləyir. Və hər bir mömin özünü kitab və sünnəyə ərz eləməlidir. Əgər yer və ahirətdə harada olmanı bilmək istəyirsənsə, sələflər nə deyir? Özünü kitab və sünnəyə ərz elə. Onda biləcəksən ki, qiyamət günü ahirətdə sənin yerin haradadır. Allah Azze və Cəl buyurur, Qad əfləhəl müminun, əlləzinə hum fi salatihim xaşi'un, vəlləzinə hum ani ləğu mu'ridun. İndi bax, gör bu ayətə uyğunsan yoxsa başqasına. Həmin o zənglər eləyən, aranı vuran və fitnə fəsad törədən. Necət tapdılar artıq möminlər. Kimlərdir onlar? Namazlarında xoşluq olanlar. Və şək yoxdur ki, bu əməllərlə məşğul olan insanın xoşluğu yoxdur. Onun bəli, fikri zəhni illən və fülənlə məşğuldur. وَالَّذِينَهُمْ عَنِ اللَّوْ مُعْرِضُونَ Onlar ləğu, faydasız, boş sözlər, əməllərdən uzaqdılar. Ərz ilə öz bir kitab əsrinləyə, bax gör, haradasan. Və belə oldu halda, əziyyət çəkən kəs, ondan tələb olunan şey, madəm ki, bunu eləyən iman əhlidir, maləsəf şədid, onlar üçün yalnız Allahdan bağışlamaq və islah istəmək. Yalnız. Və verilən əziyyətlərə səbr etmək başqası, bu məsələdə uyğun olmur. Allah Subhanahu taala dəvətçini ən xeyirli insan adlandırır kitabında. Fussilət surəsində "Və mən əhsənu qavlan mimmən dəa ilallahi və amilə salihan və qala innəni minəl muslimin." Allahu Taala'nın dininə çağıran və mən müsəlmanlardanam deyən insandan daha xeyirli kim ola bilər sözündə. Və mən əhsənu qavla mimmən dəa iləllahi və amilə salihən və həmin insan salih işləri görür. Və qal innəni minəl muslimin və sonra Allah subhanətə ilə həmin dəvətçilərə tövsiyə edir. Və lə təstəvül həsənətü və lə səyyəh. Şübhəsiz ki, pis əməllərlə yaxşı əməllər bir-birinə tay ola bilməz. İdfə billətihi əhsən. Pisliklərə qarşı, əziyyətə qarşı sən yaxşılıqla dəf elə. Fə izəlləzi beynəkə və beynəhu ədəvətun, kəənnəhu vəliyyun həmim.
O zaman görəcəksən ki, sənə düşmən kəsən kəs səni özünə dost götürər. Və dün əlləri dərsdə zikr elədik həmin əsərdən birini. Zeynin Abidin, Əhl-i Beytdən, Rahimahullah, onun yanına bir nəfər gəlir və deyir ki, filan kəs sənin haqqında bax, belə, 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 belə deyir və son götürür onu həmin adamın qapısına. Qapını açanda deyir ki, ya filan, bu insan deyir ki, sən mənim haqqımda demirsən ki, məndə bu, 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 bu var. Əgər sənin dediklərin doğrudursa, Allah məni bağışla ki, məndə bu, bu, bu şeylər var. Əgər sənin dediklərin iddiadırsa, yalandırsa, Allahumma deyəni bağışla. Baxın. Həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, Allahumma onları əffet, çünki onlar bilmirlər. Allahumma onları əffet, onlar bilmirlər. O ki, qaldı həmin o kəslərin ki, bu əməlləri edirlər. Nəmim haqqında dünən danışdıq və silsiləri dərslər qoyuldu. Həmin qardaşları tövsiyəmiz bu əməl zülmdür. Zülm. Və zülm haqqında İmam Buxarinin yığdığı hədisləri burada sizə oxumaq istəyərdim. An Əbi Səidin Xudri radiyallahu anhu qal قال رسول الله صلى الله عليه وسلم إذا خلص المؤمنون من النار حبسوا بقنطرة بين الجنة والنار فيتقاسمون ما ظالم كانت بينهم في الدنيا حتى إذا نقل إلى آخر الحديث أبي سعيد الخدري إمام بخاري خارطة حديثة الله نبي صلى الله عليه وسلم نبزة بلا شطرر الله رسوله صلى الله عليه وسلم بلا buyurdu. Möminlər ateşdən canını qutarandan sonra, yəni sıratdan keçəndən sonra Qantara deyilən bir yerdə həbs olunacaqlar, yəni orada saxlanılacaqlar. Qantaranın da şərhinə ulema nə deyir? Sırat cəhənnəmin üzərindən keçir və sonra ona birləşir Qantara. Sırata Qantara birləşir. Qantara çatanda artıq cəhənnəm qutardır, ondan sonra başlayır nə? Yenə də gedir, ancaq orada artıq Qantaradır, sıratdan deyil. Qantaradır, ta cənnətin qapısına kimi. Qantaranın üzərində hamısı yığılacaq, bütün möminlər. Ta cənnətin qapısına çatmamış. Artıq cəhənnəm qaldı arxada, kürəkdə. Şərhi belə edirlər. Qantaranın üzərində yığılacaq möminlər. Nəyə görə? Bax, bunlar yığılanlar möminlərdir. Cəhənnəmdən qurtaranlar, cəhənnəmə heç düşməyənlər, cənnət əhlidirlər. Hətta onların nədir? Aralarında zülmlər var bir-birinə qarşı. Hubisu bi qantara. Beynəl cənnəti və nar. Və bu cənnətlə cəhənnəm arasındadır. فَتَقَاسَمُونَ مَا ظَالِمَ كَانَتْ بَيْنَهُمْ فِي الدُّنْيَا Və onlar dünyadaykən bir-birlərinə etdiyi zülümləri nəyəcəklər, hesabını verəcəklər bir-birlərinə. Ta ki, təmizlənəcəklər, əff olunacaqlar, ondan sonra onlara cənnətə girmə izni veriləcək. Bu ələm kimlərdir? Möminlərin ən xeyirləri, cəhənnəmə heç girməyən, heç cəhənnəm ateş onları toxunmayan, aydındır, birbaşa sıratdan keçib qantaranın üzərində yığılan möminlərdir. Cənnətin qapısına ilk yığılan ümmətlər və ilk gün yığılan möminlərdir bunlar hələ. Qantaranın üzərində nə olacaqlar? Yığılacaqlar. Və aralarında nə zülüm vardı bir-birlərinə? Bir-birlərinə əff eləməli olacaqlar, bağışlama olacaqlar. Bir-birlərinə inəcəklər, onun qısası alınacaq, əff olunacaq. Ta ki, təmizlənəndən sonra, ondan sonra cənnətə girmək onlara izin veriləcəkdir. Ən Abdillah ibn-i Amru radiyallahu anhümə qalə Rasulullah sallallahu aleyhi ve sellem əl-Muslimu əxul-Muslimi lə yəzlimuhu və lüsəllimuhu və mən kənə fi həcəti əxihi kənə la fi həcəti və mən fərəcə min muslimin kurbətən min kurabil dünya fərəcə Allah ləhu kurbətən min kurabil əxirə və yəvməl qiyamə. Həmçin Abdillah ibn-i Amru radiyallahu anhü arda Allah Rasulü sallallahu aleyhi ve sellemdən müsəlmanın sifətlərini və keyfiyyətlərini bizə çatdırır. Bir müsəlman o kəsdir ki, müsəlman müsəlmana zülm eləmir və onu kafirə, düşmənə təslim eləmir. Yəni, casusluq eləmir, onu satmır və s. Və deyir, bir kəs öz qardaşının ehtiyacını qaldırarsa, ona kömək edərsə, Allah-u Teala da ona kömək edər, onun ehtiyacını qaldırar və kim bir qardaşın müsibətini ondan gedərərsə, apararsa, Allah-u Teala da onun ahirət müsibətini ondan aparar. Və mən sətərə muslimən sətərə Allahu ləhu yəvmər qiyamə. Və kim möminin eyblərini örtərsə, şahid,
Mömin eyblərini örtmək lazımdır, qardaşlar. Əsli budur. Eyb axtarmaq yox, açmaq yox. Vallahi bizdən birimizin eybini Allah Subhanahu taala açsa, kölə çıxa bilmərik. İmam Əhmədin yanına Həməd ibn Xulqani rahimehullah gəlir və deyir ki, ey imam, bu şeir haqqında görüşün nədir? Belə bir şeir oxumaq olar. İmam Əhməd deyir ki, nə şeiridir o? Deyir, o şeir cənnət haqqında, cəhənnəm haqqında danışır, Allah Taalanı zikr edir və s. Deyir, nədə oxu onu? Deyir ki, İzə mə qalə li rabbi, əmə istəhiyyətə təasini, əxfəytə zənbən xalqi və bil isyani təətini, fəmə qavli ləhu izə qassini və yu'atibni. Sözlər mənası elədir ki, qiyamət günü Rəbbim mənə desə ki, günahı gizlində edib, məxluqatımın gözündən gizlənib, gözüm önündə günah eləməkdə məndən heç utanmadım mı? Və o zaman Rəbbimin hüzuruna duranda ona nə cavab verəcəm? Mənə itab etsə və məndən intiqam alsa halım nə olacaq? İmam Əhməd bu sözləri eşidəndə girir evinə, qapını bağlayır və hönkür-hönkür ağlayır. Hətta deyir, vallahi onun iniltisini köldən eşidirdik ağlamasını. Və insan neyindir? Əsli insanın sitr. Möminləri örtmək və özünü də örtmək. Və əsli odur ki, möminlərin eybləri bağlanmalı. Nəinki ifşa olunmalı, yayılmalı, bağlanmalı. Çünki Allah Subhanahu taala mömin başqa bir möminin eybini açarsa, onu heç kim artıq örtə bilməz. Və hədis şərifə qayıdaq. Abdullah ibn Amr hədisində Allah Rasulu sallallahu əleyhi və səlləm tövsiyələrindən də biri: "Və mən sətara müsəlman, kim möminin eybini örtərsə, Allah Taalanın eybini qiyamət günü örtər." Və həmçinin İmam Müslim də gəlib necə örtər? Allah Taala qiyamət günü mömini önünə çağırır. Məxluqat həşr olunub xalayıq və mömini önünə çağırır, yaxınlaşdırır özünə. Və sonra onun üzərinə kənəf deyilən bir şey örtülür. Kənəfin lüğəti mənası pərdə, örtük, hicab. O elə bir şeydir ki, Allah Taala onu danışdığında heç kim eşitmir. Ancaq Allah və özü eşidir. Subhanallah. Və Allah Taala deyir ki, qulum filan günü, filan saat, filan vaxt niyə mənə görə az oldu? Niyə mənə az oldu? Niyə filan günah elədin? Niyə filan günah elədin? Hətta mömin zənn edəcək ki, artıq həlak oldu. Allah Taala bütün eyblərini onun üzərinə danışacaq və bunu heç kim eşitməyəcək. Allah Taala mömini örtəcək. Və hədisin sonu, bax bu hədisdə şərh olunur İmam Buxarədə. Və deyəcək ki, Allah Taala dünyada ikən sənin eyblərini örtdüm. Niyə görə örtür onun eyblərini? Çünki o da başqasının eyblərini örtürdü. Əl-cəza min cinsil əməl. Əməlin cinsindəndir mükafat da, iqab da. Madəm ki, qardaşların eybini örtürdü, Allah Taala da onun dünyada ikən eyblərini örtdü və qiyamət günü ona deyəcək ki, qulum, dünyada ikən eyblərini örtdüm və bu gün də bağışlayıram səni. Və sonra onun ancaq salih əməllərini göstərəcək. Və deyəcək ki, günahlara gələndə isə günahları savablarla əvəz elədim. Hətta sevincindən mömin deyəcək ki, ya Rab, mənim bundan da başqa günahlarım var. Sevincindən deyəcək ki, ya Rab, mənim bundan da başqa günahlarım var. Və mən sətərə müsəlman sətərə Allahu lehu yevmül qiyamə. Və kim müsəlmanın eybini örtərsə, Allah Taala qiyamət günü onun eybini örtər. Və buna cəhd göstərmək lazımdır. Qardaşlar, bu xeyir əmələ nail olmaq. عن أنس بن مالك رضي الله عنه قال قال رسول الله صلى الله عليه وسلم انصر أخاك ظالما أو مظلوما. Xatırladım ki bu hədislər hamısı İmam Buxari hədisləridir. Onun babına gətirdim. Allah nəbisi sallallahu aleyhi ve sellem Ənəs ibn-i Məlik rivayətində belə buyurur ki, qardaşına zülm edəndə də, məzlum olanda da kömək elə. Və dedilər ki, məzluma kömək eləməyi idrak etdik, ya Rasulullah, necə məzluma kömək eləmək olar. Bəs zalıma necə kömək eləyək? Deyir, əlinin üzərinə tutacaqsan və qoymayacaqsan ki, zülm etsin. Həmçinin Bara ibn-i Az ibn-i Hədisində, radiyallahu anhu, Allah nəbisi sallallahu aleyhi ve sellem 7 şey tövsiyə edir və əmr edir. Onlardan da biri məzluma kömək eləmək. Məzluma kömək eləmək. Həmçinin Əbi Musa Əşari radiyallahu anhu Allah nəbisi sallallahu aleyhi ve sellemdən belə çatdırır. Deyir ki, möminlər bir-birlərinə bir hörgü, bir daş divar, bir ev kimidir. Biri bir-birlərini tamamlayır. Və sonra Allah nəbisi sallallahu aleyhi ve sellem barmaqlarını bir-birinə saldı və dedi ki, möminlər belə olur. Hasar kimi, divar kimi qardaşlar.
Fela havle ve la kuvvete illa billahil aliyyil azim. Ve sonra diğer bir hadiste Abdullah bin Amr'un rivayetinde radıyallahu anh varda Allah nebisi sallallahu aleyhi ve sellem buyurur ki Az-zulmü zulümâtun yevmel kıyâme. Zulüm kıyamet günü zulümettir. Zulüm kıyamet günü zulümettir. Həmçin Muaz'ı gönderende Yemen'e, Muaz ibn-i Cebel'i gönderende Yemen'e Allah nebisi sallallahu aleyhi ve sellem ona tövsiyeler verir. Onlardan da biridir ki İttaku da'vetel mazlum. Mazlumun duasından kor. Çünkü onunla Rabbi arasında perde yoktur. Həmçinin Ebu Hureyra'nın rivayetinde Allah nebisi sallallahu aleyhi ve sellem buyurur ki Men kânet lehu mazlama li ahihi min irdihi av şey فَلْيَتَحَلَّلَهُ مِنْهُ يَوْمَ الْيَوْمْ قَبْلَ أَلَّا يَكُونَ دِينَارٌ وَلَا دِرْهَمٌ اِنْ كَانَ لَهُ عَمَلٌ صَالِحٌ اُخِذَ مِنْهُ بِقَدْرِ مَظْلَمَتِهِ وَاِنْ لَمْ تَكُنْ لَهُ حَسَنَاتٌ اُخِذَ مِنْ سَيِّئَاتِهِ فَحُمِلَ عَلَيْهِ اِلَى اَخْرِ حَدِيثٍ Demek Ebu Hureyre radıyallahu anh'a Allah nebisi sallallahu aleyhi ve sellem'in bu hadisini bize böyle rivayet edir ki Allah nebisi sallallahu aleyhi ve sellem buyurur ki kim bir kardeşinin hakkına giribse ona zulüm edibsə, qiyamət günü gəlməmişdən qabaq onunla halallaşsın. Burada halallah kəlməsi gəlib qardaşlar. Çünki bəziləri elə zənn etdilər ki, halallaşmaq olmaz. Olar. Yəni, haqqının halallığını istəyə bilərsən. Fəl yətəhəllələhu minhu yəmu qablə yəti yəmu qəm deyir. Və ondan halallaşır, qiyamət günü gəlməmişdən qabaq. Əl-yom günlə halallaşır. Qoy halallaşsın günləri ondan. Yəni, bağışlanma əf istəsin ondan. Qiyamət günü gəlməmişdən qabaq. O gün ki, o gün nə dinar, nə dirhəm yoxdur. Yəni, o gün diyə ilə qutarmaq mümkün deyil dinarla, dirhəmlə ki. Nə ilə qutarılacaq bu işlər? Savabları verməklə, günahlarından öz tərəzinə yüklənməklə. Əgər kimin nəsə zülmü qiyamət günə qalıbsa, onun savablarından etdiyi zülm miqdarında götürülüb ona veriləcək. Və həmçinin qurtarsa, onun günahlarından etdiyi zülm miqdarında sənin tərəzinə qoyulacaq. Lə havlə və lə quvvətə illə billəh əzim. Və xitamən, qardaşlar, Allah subhanahu taaladan hər bir möminə xeyirli işlə məşğul olmağı arzu edirəm. Allah mə bizi xeyirlə məhrum eləmə hədə. Və sallallahu alə nəbinə Muhammedin və alə alihi və sahbə ecmə. İxlasla.com saytı tərəfindən təqdim olundu.